Salam əziz dostlar. Bu günlər istəyirəm mənə çox saylı gələn sualları nəzərə alıb məhz kino metodu ilə ingilis dili öyrənmə mövzusunda danışım. Sırf olaraq kinonu ingilis dili öyrənmə metodu kimi götürüb işlətmək istəyirsinizsə, əmin olmalısınız ki, sizin minimum güclü pre-intermediate səviyyəniz vardır. Yəni pre-intermediate-dən aşağı olan səviyyədə olan insanlara məsləhət bilmirəm ki, kinolara baxıb vaxt itirsinlər. Lakin pre-intermediate və zəif intermediate səviyyəniz varsa, siz artıq kinoları sırf olaraq ingilis dili bacarığınızı artırmaq üçün istifadə edə bilərsiniz. Lakin bu proses səsləndirildiyi qədər də sadə deyildi. Mən sizə bu günləri sırf olaraq bunu hansı mərhələlərə bölüb, hər mərhələdə nə qədər zaman sərf edib, sırf olaraq kinodan maksimum dərəcədə effekt almanızı izah edəcəm. Deməli dostlar, fərz edək ki, sizin seçdiyiniz bir kino 1 saat əhatə edir. Və diqqət edin ki, ümumiyyətlə bu sevdiyiniz kino sizin maraqlandığınız bir sahə olsun. Fərz edək ki, əgər mən dedektiv filmlərini sevirəmsə, mənə science fiction mövzusunda olan kinoya özür istəyirəm baxıb, onu sırf olaraq ingilis dili artırmamda istifadə etməm doğru olmaz. Çünki science fiction-da istifadə olunan söz bazası gündəlik həyatda işlənən iki ingilisin bir-birlə danışdığı və yaxud da ki, qurduğu cümlələr deyil. Ona görə diqqət edin ki, həmin kino bir zövqünüz uyğun olsun, iki, məişət mövzusunda zəngin dialoqlarla olsun. Yaxşı dostlar, günümüzə necə planlayaq? İlk öncə yenə deyirəm, bu kino yalnızca baxdım, keçdim üçün deyil, bu kino maksimum, yəni ki, ondan ingilis dilimizi necə artıra bilərik, bax, maksimum xeyir götürmək üçün baxacaqsınız. Ona görə də tələsmək lazım deyil. Kinoya başdan axıra bir neçə gün içərisində baxmaq lazım deyil. Bu zaman ola bilər ki, siz zamanla işlə bilərsiniz ki, ətrafınızda insanlar var ki, deyir, bir il ərzində xeyli kinolar baxdım, ingilis dilində dinləmə qabiliyyətim yüksəldi. Bəli, bu ola bilər. Amma bu heç bir halda danışmanın da, yəni danışmaq qabiliyyətinin də o qədər inkişaf edəcəyi anlamına gəlmir. Mən bu günlər isə sırf dinləmə və bunun danışıq üçün nə qədər faydalı olmasını izah etmək istəyirəm. Bir saatlik kinonu götürdük, onu biz böləcəyik 7 günə. Və diqqət etməliyik ki, bir həftə ərzində kinonun cəmi 5, maksimum 7 dəqiqəsini istifadə edək. Bu demək, o demək ki, əslində dostlar, 60 dəqiqəlik bir filmi biz əgər həftədə fərq edək ki, 5 dəqiqəyə bölsək, ola bilər ki, bu bizdən bir uzun zaman alacaq. Ola bilər ki, məsələn, bu bizdən 2 ay tələb edəcək bitirmək. Amma 2 ayın sonunda sizin həqiqətən də qazanacağınız bacarıqlar çox olacaq. Ən azından 7-8 min sözləri individual şəkildə deyil, frazalar şəklində, idiomlar şəklində, collocationlar şəklində. Yəni, sırf olaraq iki ingilisin bir-birilə məhəlli şəkildə danışdığı dil öyrənəcəyiz. Dostlar, indi bölürəm bu günləri, hansı gün nələr etməliyik. Deməli, İlk öncə biz ilk 5 dəqiqəni ayıracaq birinci gün. Kinoya baxmırıq, dinləmirik. Sadəcə orada 5 dəqiqə ərzində keçən sözləri, cümlələri götürürük, yəni subtitle deyir. Özümüz üçün oxuyuruq, özümüz üçün tərcümə edirik. Əmin oluruq ki, orada bizim başa düşmədiyimiz heç bir söz, collocation, fraza, idiom yoxdur. Yəni tamı-tamına tərcümə edirik birinci gün. Və yalnızca buna vaxtımızı ayırırıq, dostlar. İkinci gün isə biz nə edirik? Artıq mətni tərcümə etdiyimizə görə, bu vaxtı həm kinoya baxırıq, amma bu dəfə subtitle-la. Yəni, dolayısıyla həm eşidirik, həm də subtitle-ları oxuyuruq. Yəni, bu əslində nəzərə alsaq ki, 5 dəqiqədir bu bir proses. Bu deməkdir ki, ən azından 12 dəfə belə qulaq assanız, 1 saatınız maksimum gələcək. Yəni, ən azından 12 dəfə bunu gün ərzində təkrarlayın. İkinci gün belə gelir. Üçüncü gün isə, dostlar, siz artıq hiss edəcəksiniz ki, o qədər oxumusunuz, teksti də bilirsiniz ki, artıq bu dəfə kinoya baxarkən subtitle-a baxmağa ehtiyac yoxdur. Siz yalnız və yalnız üçüncü gün kinoya həmin o 5 dəqiqəli hissəsinə görüntülü şəkildə baxın subtitlesiz. Və bir növ artıq görəcəksiniz ki, qulağınız öyrəşməyə başlayır. Sözlər də sizə danışdı, zaten əzbərləmişsiniz ona görə. Dördüncü gün isə dostlar, siz bu dəfə yenə eyni proses, yenə subtitlesiz, yenə də görüntüyə baxacaqsınız. Amma bu dəfə diqqət edin ki, yalnızca baxıb keçməyin. Bu dəfə siz baxa-baxa, o cümlələri shadowing metodu deyirlər, kölgə metodu. Hər dəfə cümləni o dedikcə siz də onun arxasında təkrarlayın. Yəni bu sizə danışıq qabiliyyətinizdən kənar tələffüz qaydasını, intonasiyanızı, hecanı, vurğunu və s. bunların hamısını sizə belə deyək, sizdə inkişaf elətdirəcək. Və nəhayət 5-ci gün isə dostlar, bu dəfə sırf olaraq artıq dinlə danış
mərhələsi gəlir. Siz tekstdə əslində belə deyək, bir saniyə geri qalmır. Yəni 4-cü gün etdiyiniz kölgə metodu ilə deyil. Bu dəfə isə məsələn 1 dəqiqəsini dinləyin, sonradan saxlayın, özünüzə danışın. Məcbur deyil ki, əzbər olsun. Bəzi hallarda ola bilər ki, bəzi hissələrini dəyişəsiniz, özünüzə uyğunlaşdıra bilərsiniz. Əslində belə olsa daha yaxşı olar. Lakin 5-ci gün sırf olaraq dinlədiyinizi özünüzə danışmağınıza əmin olun. Belə olacaq və 6-cı, 7-ci gün soruşsanız nə edə bilərik? Məsləhətim odur ki, sadəcə olaraq yenə həmin 5 dəqiqəni atın qulağınıza, dinləyin, bəzən danışın, müdaxilə edin, bəzən xülasəsini verin. Bu şəkildə cəmi 5 dəqiqəni bir həftə ərzində işləyin. Dostlar, bəzən başa düşürəm ki, bu səbirsizlik nəticələnə bilər. İnsanlar deyir ki, 5 dəqiqə mən bir həftə, yəni bu çoxdur falan. Mən demirəm ki, bu sizin yeganə ingilis dili öyrənmə dərsiniz, planınız olacaq. Fərz edək ki, siz bu günlərə hansı bir kursa gedirsiniz, ingilis dili öyrənirsiniz. Bu ayrı. Bunun yanında isə gündə cəmi sizin 30 dəqiqə, 1 saat ərzində alacağınız vaxtı sırf bu prosesə cəmləyin və həqiqətən də 2 ay səbirli olun. Mən sizə əmin edirəm ki, 2 aydan sonra sizin ingilis dilinizdə o qədər inkişaf olacaq ki, yəni 7-8 minə yaxın siz, yenə deyirəm, sözləri bizim lüğətdə tək-tək yazıb öyrənmə şəklidir. Artıq cümlə içərisində kontekstə görə görüb tanıya biləcəksiniz, yəni başa düşəcəksiniz, həmçinin danışa biləcəksiniz, çünki hamısını praktik eləmisiniz. Və sizə əmin edirəm ki, ona bənzər olan kinoları artıq bundan sonra qoyub baxsanız, ən azından əvvəlki kimi əziyyət çəkib baxmayacaqsınız. Sizə daha rahat gələcək, həm tələffüzü, həm başa düşməsi, həm danışması. Oldu dostlar, hər birinizə uğurlar arzulayıram. Sağ olun.